Allah Teala buyurur, ey mənim peyğəmbərim, insanlara söylə ki, mən onları müxtəlif yollarla imtihana, sınağa çəkəcəm. Ayədə göstərilən və qeyd olunan bütün imtihan növləri deyil, amma bunlarla da imtihan olunacağını Allah qeyd edib. Yəni, imtihan növləri çoxdur. İlk öncə buyurur ki, bəzilərini xof, qorxu vasitəsilə imtihan edərəm. Bəzilərində acılıq vasitəsilə, yəni verdiyim malı əlindən alması ilə imtihan edərəm. Bəzən görürsən ki, birinin keyfi kök olanda deyir ki, Allah məni çox istəyir deyə məni verir. Elə ki, ondan alır və yaxud vermir, deyir Allah məni istəmir deyə vermir, istəsəydi verərdi. Yəni, əslində bu, İslam düşüncəsinə zid bir düşüncədir. وَالْاَنْفُسْ وَالْثَمَرَاتْ Enfus nəfsin cəmidir. Nəfs cana deyərlər. Yəni, bəzən övladı ata ilə, ana ilə, bəzən əksi olar. Yəni, atanın, ananın yoxluğu ilə övladın imtihanı sınağıdır. Allah dünyasını dəyişən, dünyadan köçüb gedən ata-analarımıza rəhmət eləsin, ruhların şad eləsin. Bəzən də bu proses əksinə olar. Atanın, ananın imtihanı onların övladlarının, Allah o acını, o müsibəti valideynlərə yaşatmasın. Əlbət, bu bizim içimizdən gələn duadır. Amma kimin nə vaxt, nə zaman gedəcəyi Allahın təqdiridir. Biz də Allahın təqdirinə təslim olmaqdan başqa bir əlimizdən iş gəlməz. Baxsaq, Allah bütün şəhidlərimizə rəhmət eləsin. O igid, cəsur, qəhrəman, baş taclarımız, yəni ataların, anaların halları bəlli. Mən bir neçəsinin şəxsən şəhidimizin öz məclisinə gedəndə onun anasının və ya atasının ilə məclisində də iştirak eləmişik. Yəni, 40-a qədər atanın, ananın dözümü olmamış, səbri olmamış. Təbii ki, ağır səhnədir. Biz şəhidimizin birinin ikinci cümə axşamısına gedəndə elə izdihamı çox gördük və məlum oldu ki, elə ikinci cümə axşamı ana dözməyib, ana da dünyasını dəyişib. Yəni, biz bu səhnələrin şahidi olmuşuq. Əlbət, bunlar imtihandır, ağır imtihandır. Yəni, atanın, ananın hər zaman istəyi bu olub övlad çiynində məzaristana geçsin. Amma ata-ana üçün çox ağırdır övladın tabutundan yapışa. Amma biz bu 44 günlük zəfər qələbə söyləməklə yanaşı, əlbət onlar ali məqama ucalıb, onlar bizim təsəllimiz. Amma insanın canı təki dünyasını dəyişirsə, ona səbr etmək böyük səbr cəmin deyərək Quran adlandırır. O gözəl səbrin də elə böyük mükafatı var. Amma biz şahidi olduq, orada ananın tabutdan yapışması, həyat yoldaşının öz xanımın, öz həyat yoldaşının tabutundan, biz bu səhnələrin şahidi olduq. Odur ki, Allah Teala buyurur ki, imtihandan söz açanda bəzilərini acılıqla, bəzilərini toxluqla, bəzilərinə verdiyimiz malı onlardan almaqla, bəzən canlarla, yəni atanın, ananın, ya övladın atiyanıya nisbəti. Bunlar vassamarat, yəni kimisində yoxluğu ilə səbri imtihandadır, birisində çoxluğu ilə səxavətdə imtihandadır. Allah verər, bir yoxsulu qapıya yollayar. Görək, Allah verdiyindən verməyə əlün gələr yox. Yəni, yoxluq bir cür imtihandır. Çoxluq bir cür imtihandır. Yəni, yoxluqda səbirdirsə, çoxluqda səxavətdə imtihandasan. Bunlar dünyanın nizamı, intizamıdır. Yəni, dünya büsbütünlükdə, yəni insan üçün yaradılıbsa, heç bir insanın imtihanından qaçışı mümkün deyil. Hərənin özünə görə imtihanı var. Elə biz cəmiyyətimizdə şahid olduq da, biri canı ilə imtihandadır, biri ailəsi ilə imtihandadır. Bəzən görürsən, biri anı ilə imtihandadır, biri qonşu ilə imtihandadır.
Yəni, büsbütün insanlar, əgər biz burada cavanlı qocalı, hər kəsdən soruşsaq, hərənin bir imtihanı var. İndi bilinən, bilinməyən, içində daşıya biləcək və ya daşıya bilməyib ətrafa söylədiyi imtihanlar və sınaqlar var.